Salam, deməli bu dərsimizdə biz Fail2Ban və Brute Force atak haqqında danışacağıq və real laboratoriya üzərində keçəcəm dərsi. Yalnız etik çərçivədə, yəni onu qeyd edeyim, ancaq öz laboratoriyalarımızda, yəni etik çərçivəli hacking eləyirik. Çünki mən yenə həmişə dərsin başında deyirəm, başqalarının sistemlərinə hücum etmək olmaz. Yalnız test məqsədi ilə hücumlar həyata keçirilir. Və bizim burada Kali Linux'umuz var, keçən dərsdə eləmişik və bizim burada Ubuntu serverimiz var və Kali Linux'dan Ubuntu'ya bir hücum reallaşdıracağıq və bu tüm taktikasına uyğun Fail2Ban'la bloklayacağıq və burada biz aydın olacaq bizə ki, bu hücumlarda qarşı tərəfdən, yəni Red Team hücumlarında qarşı tərəfdən Blue Team müdaxiləsi necə baş verir? Mən Kali Linux'u açıram və eyni zamanda Ubuntu serverimizi də açıram. Amma ikisini də açdıqda indi onlardan bilavasitə bir-birinə hücum müdaxiləsi baş verəcək. İndi mən bunu aşağı eləyirəm. Gəlim, Ubuntu'nu da aşağı eləyirəm. İndi Kali'miz açılsın. Dərslərimizə like verin. Nə qədər çox təbii like görərəmsə, sizin yəni baxış sayınız nə qədər çox olursa, o qədər mən videolar və maraqlı mövzulara toxunacağam. Yaxında cihazlar haqqında dərslərimiz gələcək, cihazlarda, sistemlərdə hackerların etdiyi hücumlar və onların Blue Team'də taktik qarşısına alınması prinsiplərini danışacağım inşallah. Bu haqda mövzularımız gələcək. Təbii ki, sizin aktivliyiniz əsasdır. Like etməyi unutmayın. Mən burada emin yazıram və sistemdə roota girirəm. Və bilavasitə mən buradan baxıram. Demək ki, belə bir şey var. Ubuntu'ya girdikdə Ubuntu'nun IP-sinə baxacağam. Yəni bilməliyəm ki, Ubuntu'nun IP-si nədir? Root. Və bu IP-yə baxıram 100.152 və gələm hara? Gələm, bilavasitə mən birinci nə edəcəm? Gəlin belə bir taktika uyğulayaq. Mən birinci hackerların istifadə Brute Force, yəni kitabxana hücumu həyata keçirəcəm. Yenə deyirəm, bu hücum ancaq öz laboratoriyalarımız daxilində həyata keçirilir. Yəni mən Kali'dən öz laboratoriya Ubuntu serverimizə hücum edirəm. Yəni başqa yerə yox. Başqalarının sistemlərinə hücum etmək qəti olmaz. Ancaq öz belə deyək də sistemlərimizin daxilində hücumlar həyata keçirəcəyik və məsləhət görürəm başqa sistemlərə hücum olunmasını, çünki bilmədən kimlərinsə sistemə hücum etmək və hər hansı sonuçlara yol aça bilər. Ona görə məsləhət deyil. Ancaq bu dərslər mən həmişə bütün tələbələrimə deyirəm, dərslər ancaq etik çərçivədədir və bunlar ancaq müəyyən qədər kiber təhlükəsizlik etik hacking dediyimiz, yəni white hat üzərindən gedir. Yəni black hat heç məsləhət görmürəm. Mən gələm fayl sistemə, fayl sistemdən gələm VSR, məsələn share girirəm share və wordlistə girirəm. Wordlist əslində belə bir kitabxanadır. Bu kitabxanada çoxlu kitabxanalar, yəni library kimi götürülüb də, yəni içində çoxlu dictionary'lar var və orada belə deyək ki, kitabxanada əslində içində olan fayllardan məsələn hücum edəcəyik. Məsələn burada FaceTrack var köhnə kitabxanaya görə, burada məsələn belə deyək də Raku var böyük. Eyb yox. Biz bir dənə Open Terminal eləyək və terminalı açdıqda sistem üzərindən gəlməm o bir də böyüdək. Təbii ki. İndi gəlirəm mən nə edəcəm? Mən burada Hydra Brute Force üçün nəzarət tutulan bir alətdir. Əslində bu alətlər heç biri Black Hat üzərindən gedən hackerlər üçün nəzarət tutulmuyor. Test məqsədilə nəzarət tutulub. Təəssüf olsun ki, Black Hat olanlar biraz başqa yorumlarla istifadə edirlər bu sistemləri, başqa məntiqlərlə, amma məntiqlə bu testlər ona görə istifadə olunur ki, test mühitində testləri aparırıq biz və Blue Team'də layihələr quraq. Və mən bunun haqqında reels çəkmişdim bu yaxında. Layihədə necə qarşı alınır sistemlərin, hackerlarla mübarizə necə aparılır. Mən L verirəm. Təbii ki, məndə təbii ki, IP-m hücum edirəm Ubuntu serverə, görək algılama 152-dir. Və mən gəlirəm buradan, məsəl üçün belə edir. Xətt P parol üzrə, məsələn deyirəm ki, misal göstərirəm, emin user'dır və parolları hardan götürəcəm? FaceTrack'dən. Və gəlirəm .txt. FaceTrack.txt-dən götürürəm və mən hücumu, yəni o kitabxana üzərindən götürürəm ki, bilavasitə SSH belə deyək, IP-miz 192.168.100. Yenə deyirəm, öz lokal Ubuntu serverimiz özü 100.152-yə. 152-yə və SSH hücumu eləyirəm və sistemdə xətvi sürətli scanning etsin deyə bir dənə və xətt T1. Mən üzr istəyirəm, burada xata getir, eyb yox.
Təzədən yazarıq, problem yoxdur, əlimdə idi orada. Kopyalayaq. Copy selection, pass selection və baxırıq. Hidra edirəm ki, Emin user üzərinə hücum elə və FaceTrack kitabxanasından parolları götür, qarşılaşdır. Emin user'ı hansı parol FaceTrack'in daxilində parolla uyğunlaşırsa, bu IP bizim lokal, yenə deyirəm, lokal Ubuntu'muzun 100.152 Ubuntu serverimizin, yəni bizim daxili sistemimizin IP-sidir. SSH üzrə 22-ci qapı üzrə hücum edirəm və oradakı hansı parolla uyuşarsa sistemi qırılma olar. Səbəb, mən indi birazdan bu hacker bunu eləyərsə qarşılığı alınmazmı deyə bir şey yoxdur. Black Hat üzərinə kimsə bunu eləsə, qarşısını alma prinsipləri necə qarşısı alına bilər və bu necə ban oluna bilər, onu indi başlayacağam. Həm də mən enter vururam. Enter vurarkən brute force, yəni kitabxana atakası getdi. Hücum getdikdə və buradan bir çox biz parollar görürük. Məsələn, Spring uyğun deyil, nə bilim burada görürsüz, Summer uyğun deyil. Bu parollar hardan uyğunlaşdırır Eminlə? Bu parollar əslində FaceTrack'in daxilindən kitabxananın içindən götürür. Hansı parol uyğunsa, təbii ki, onu qıracaq. Təbii ki, kitabxana ilə hücumlar biz çox rast gəlir və bir çoxları, hətta Wi-Fi hücumlar da bunun üzərindən gedir. Bir çoxları deyirlər, hardan tapır o parolları falan. Ona görə deyirlər, parollarınızı nə böyük, nə üzr istəyirəm, sadə parollar qoymayın. Həm böyük, həm kiçik hərfli, qarışıq olsun ki, belə hücumlar olarkən qarşısı. Həmçinin biz white hacker olaraq bunların qarşısını alma prinsiplərini eləyirik ki, hücumlar vaxtı qarşısı alınsın. Məsələn, görmürəm başqa sistemlərə belə bir hücumlar olsun. Yalnız öz laboratoriyasını test edin ki, gələcəkdə iş mühitində sizə çox kömək olsun. Təbii ki, hücumlar gedir. Təbii mənim parolum burada rootdur. Təbii ki, orada root olmazsa onu tapmaz. Gəlin belə bir yanaşma eləyək. Sudo nano pass.txt. Özümdən bir dənə pass.txt açıram. Roadmap kimi. Və içinə qoyuram nəsə adınıza gələn bir parollar. Güya buna paroldur da. Sadəsini yığıram. Dictionary və bir dənə də root qoyuram. Ctrl X, yes, enter. Və mən gələm bura. Təbii ki, belə olacaqdı. Gəlin bunu pass.d. Ayda, o qədər niyə gəldi ona? Bir də güz istəyəm. Hamısı gəldi. Gəlin buradan bunu kopyalayaq. Copy selection. Pass selection. Və burada artıq mən dəyişəcəm. Pass.txt-dən deyəcəm götürür. Çünki Raku'dan yox. Raku'nun içində root yoxdur. O təbii onu tapa bilməz. Brute force-dan məntiqi odur. Kitabxananın içində varsa tapacaq. Yəni hidra edirəm ki, bu dəfə Ubuntu lokal serverimin user Emin, parolu isə rootdur və bu IP üzrə Skyline. Bu dəfə tapacaq. Baxaq gör. Root texti yox, üzr istəyirəm. Pass texti. Biraz beynim getdi bir anlıq. Pass texti. Bəli. Tap. İndi 2 dəqiqə rootu tapacaq. Amma mən müdafiəsiz, hələ müdafiə bulutumda qurmamışam. Birazdan mən öz serverimizdə müdafiə sistemi quracağam. Və müdafiə sistemi qurandan sonra ikincidə hücum edəcəm. Baxaq görə qarşısı alınacaq, alınmayacaq. Bir yoxlayıram. Masa necə uyğundurmu, uyğun deyilmi? Burada görürük ki, Emin root tapdı. Demək ki, kitabxana hücumlarının ilk növbədə məğzi nədir? Yəni bizim Wi-Fi-lərə hücum elədilər də, əminəm 2 dəqiqə hacker qırdı da, belə nağıllara inanmayın. Mən həmişə deyirəm, kiber təhlükəsizlik savadlı kateqoriyanın ağıl, məsəl üçün belə deyək yoludur da. Yəni kibertəhlükəsizlik elə bir şeydir ki, savadlı kateqoriyanın insanları, yəni savadlı insanların danışdığına fikir verin. Yəni belə deyək, mən hackerəm 2 dənə toolu göstərdi, heç başı çıxmır, 2 sətir kod yazan biri orada nəsə danışır. O nağıllara inanmayın. Əsas da məntiq nəyə əsaslanır? Burada hər bir şey məntiqi nədir? Kitabxana vasitəsilə proqram nə edir? Proqram götürür Emini, bilir user Emindir və bu pass.txt-dən rootu götürür və başlayır brute force eləməyə. Brute force eləyərkən təbii ki, onu tapır. Bizim təbii ki, mənim laboratoriyamda qoyduğum, yəni Ubuntu server laboratoriyamın passwordu rootdur. Amma bir şey əsaslanmır. Əgər kitabxana isə root yoxdursa, o heç vaxt tapa-bilməyəcək onu. Və bu Wi-Fi-də də elədir. Nəyə görə deyirlər? Məsələn, bir çox sosial şəbəkədə deyirlər, həm rəqəm böyük, həm kiçik, yenə deyirəm, qarışıq parollar olsun ki, tapa bilməsin sistem. Ona əsaslanırlar. Yoxsa 2 dəqiqə qıra bilərlər sistemi. Və mən burada FastTrack-in içində onsuz da yox idi. Ona görə pass.txt-nə root yazdım ki, avtomatik asanlıqla hidra Emini, password pass.txt-ni və buradan SSH 22-ci qapıya hücum edib tapsın. Yəni özüm verdim də ona logo. İndi gəlin belə bir məntiq eləyəcəm. Gəlin Blue Team tərəfindən düşünək. Düşünək ki, buna Black Hat kimsə də hücum elədi və qarşısı necə alına bilər. Mən 152-yə PowerShell-lə qoşulacağam. PowerShell-i açıram. PowerShell-i administration kimi açaq. Tamam. Gəlir bu hissəyə. SSH emin at 192.168.100.152 istəyəm. 152 və password root və su enter root istəyəm. Root və yadda saxlayın. Mən həmişə demişəm, Black Hat-dan ümumiyyətlə uzaq durun.
white hat üzərində fikirləşin və blue team üzərində fikirləşin, layihə yönlü fikirləşin. Boş-boşuna ağıllara baxmayın. Əsas sistemi işləmə prinsipini bilmədi hacker. Mən illərlə onun üzrə praktik elədim və məntiqlə belə bir şey var. Biz sistemi öyrənməyin yoludur hacking. Hackinglə 2 dənə toolu heç başa düşmədən atmaq deyil sağa sola. Çünki ava gedib avlanmaq olar. Türklər demişlər, ona görə ehtiyatlı olmaq lazımdır. Ona görə öz laboratoriyanızı testlər eləyin. Başqalarının sisteminə daş atmayın. Fail Chiban client üz sistem hələ yüklü deyil. Fail to ban yüklü deyil. Mən indi Ubuntu serverimizə bağlandım. Ubuntu serverinə bağlanıb Blue Team tərəfdən mən ora apt install fail Chiban yükləyəcəm. Fail to ban nədir? Fail to ban elə adından görünür bandır. Məsələn biz atak eləyərkən bizi avtomatik şəkildə hackeri tutur və atır bana ki, sən burada SSH zad eləmə, 2-3 dənə cəhd elədin. 2-3 cəhd niyyət verir. 2-3 cəhd ona görə verir ki, o hacker bilir ki, işçi ola bilər də, ora səhv giriş eləyə bilər də. Bir dənə cəhd olmaz. Necə ki, bankamada sarsan kartı 3 cəhd bloka düşsün. Bu da elə. Və mən yükləyəndən sonra sudoya deyirəm ki, systemctl start fail Chiban. Fail to ban start verdim. Ondan sonra statusa baxırıq. Görək yəni status runningdir yoxsa yox. Active running. Əgər running olmasa start, enable və status verir və mən deyirəm ki, indi nə yazacağam? Mən sehirli bir cümlə yazacağam. Görün bana düşüb, kali yoxsa yox. Fail Chiban client. Məsələn, fail to ban clientə deyirəm ki, get SSH'li status. EBO yerləndəşmə lazımdır. Status, get status SSH'di. Nə əcəbsə, gəlin bir dənə baxaq görə burada. Client status SSH'di. Ayda, əlimdəydi, üzr istəyəm. Deməli belə, əvvəllər onun yerləri dəyişdi, əvvəl get SSH status falan var idi, indi dəyişir gün-gündən güncəlləmə gelir. Fail to ban client, klientə deyirəm ki, statusda SSH-dan gələn hücumları mənə göstər, görüm kimi tutmusan. Fail to ban mənə deyir ki, ban nədir? IP list 192.100.172, yəni bizim Kali Linux attacker idi, yəni bir Ubuntuya və onun IP-si düşdü bloka, ala. İndi bu hacker olsa görünə baş verərdi. Hələ ki, lokasiyası düşdü, vəbşə nə bir günə qoyarlar o adam. Ona görə bəzən savadsız danışanlar var, internetdə baxıram, ay nə mən oranı hacklədim, nə mən buranı boş-boş nağıl danışır, xəbəri yoxdur, qabaq tərəfdə duran nə edə bilər. Ona görə elə şeydən ehtiyat olmaq lazımdır və görsə düşdü bana. İndi bana düşmüş kimdir? Təbii ki, atak edən Kalidir. IP verirəm nədir? Kali Linux attacker idi də, Hydra ilə 172. Və düşdü hara? Bunun blacklistinə. Pisiyo. O ilə də həyatı həll oldu. Və bundan sonra mən burada gəlib, belə deyək də, mən Hydra ilə Pavtorun nəsə eləyəndir, havalarda uçuşuram. Çünki niyə? Çünki blokdayam, mən Pavtorun nəsə eləyə bilmərəm. Sual doğur. Bəs kimisə bəxtə gətirərsə qabağa keçə bilər ki, 3-cüyə, 1-ciyə qoysa. Məsələn, burada bir məntiq var. Fişo, gördün, getmədi. Çünki niyə bandayam? Gəlin, indi belə düşünək ki, indi ürəyimiz ağrıdı, onu bandan çıxarıq. Fail to ban. Unban, yəni mənim üçün çıxardı o IP-ni. Yəni, Kalini çıxartdıqda dedi, get özün üçün keyf elə, bu çıxdı buradan. Sonra statusa baxanda, fişo, unbanlayıb sistemdən çıxartmışam. İndi nə qaysən hücum elə, yəni özüm eləmişim, əslində sistemə bir şey olmur. İndi biz nə edəcəyik? Burada belə bir məntiq var. Mən Hydra ilə demək olar ki, hücumumuzu elədik və burada belə bir şey var. Gəlin belə düşünək ki, Hydra bizi bloka salır, olsa necə eləsək. Gəlin belə düşünək ki, sudo nano pass.txt. Düşünək ki, biz əgər password'ı ikinci ya üçüncüyə qoysaydıq, görəsən bloka düşərdik, düşməzdik. Elə fərzin ki, insanın bəxti gətirib təhamül eləyib ki, burada parol burada ola bilər. Amma elə bir şey həyatda olmur. Mən dedim, Hydra 2-3-dən sonra aktiv olur. Çünki 3 dəfə real adam qoya bilər də, səhv hamımız eləyirik. Olsa bloka salmayacaq, onda ham bloka düşsün ikisi də. Ona görə burada belə bir şey var, o düşməyə də bilər. 3-yə qoydum, Ctrl-X, yes, Enter. Gəlin baxa, Hydra deyirəm, qardaş, get hücumu elə. Baxıram 1, 2, 3 passwordlardan hansınsa brutla tapacaq, tapmayacaq. Təbii ki, mən orada bilərəkdən test məqsədli daşıyır dərslərimiz, yenə deyirəm, etik çərçivədə və test məqsədi daşıyır. Yəni, kimlərinsə sistemlərinə hücum edən qəti şəkildə olmaz. Və sizdən tələbim odur ki, like verin və günü-gündən baxış sayımız çox olarsa, mən də həvəsə daha da irəli mövzularda və həmçinin cihazlar haqqında, sistemlərdə sızma metodları necə baş verir, onlardan necə müdafiə olunur, onun haqqında danışacağım. Və gördük ki, 3-cü şeydə qırdı. Yəni, qırdısa indi baxaq. Görək bloka düşmə şansımız nə qədərdir? Stas SSH-di. Oha, bloka düşmədik. Çünki banned list boşdur. Amma deyək ki, mən biraz irəli gedib 2-dən onu götürsəm, gəlib bura qoysam, məsələn, tam da bu hissiyə biraz yuxarı.
bir root. Sonra x, yes, enter. Dəngər 300 oldu. Mən əlimi test vurdum. Eyb yox. X. Çak, getdik. Gəlirik. Bu dəfə 4-ə 5-ə düşəcək. Bu dəfə yəqin tutacaq. Status 1 getdi. Status 2 getdi. Status 3 getdi. İndi baxaq. Deməli, bir dənə də. Aha, tapıb. İndi görək statusa düşəcəm, düşməyəcəm. Yəni, baxır da 3, 4, 5. Hələ düşmədim. Bəxtimiz gətirir. Gəlin indi doğrusuna baxaq. Password. Gəlin bu aranı buradan silək. Bu aranı buradan silək. Root'u biraz da aşağı qoyaq. Bir tık da aşağı qoyaq. Yəni 3, 4-ə kimi, yəni bəxt gətirir. Amma bu da məntiqlə elə bir şey də biraz nağıldır da 3, 4 şeydən sonra orada, yəni görəcəkmi, görməyəcəkmi, o da nağıldır. Aha. İndi Ctrl-X, yes, enter. Hydranı götürürük. Hydra getdi. Online attackerdir. Əslində testlər üçün nəzərdə tutulur da. Bəxtimiz gətirmədi. Deməli 4 dənə səhv, 5 dənə səhv türməlikdir. Tutur atakanı və sistem algılayır və bu ilə də getdi. Bugün dərsimizdə brute force atakanı öz sistemimizdə, yəni laboratoriyamızda test elədik və testin qarşısında test eləyək hansı bariyerlər aşıla bilər, aşıla bilməz onu araşdırdıq və biz burada fail to banla da blue teamdə hücum olunarkən Black Hat üstündən fikirləşənlərin nağıllarını alt-üst eləyib və onların bloklarını IP-ləşmə, geolokasiyasat ola bilər. Bariyerlərdə nələr baş verəcəyini gördük. Yenə deyirəm, aynən mən getdim oranın şifrəsini qırdım, oranın şifrəsini qırdım kimi nağıllara inanmayın. Kiber təhlükəsizlik ancaq xüsusilə computer, server, sistem, network şəbəkə deyək də və coding tərəfdən ağıllı düşünənlərin aləmidir. Yəni burada hər şey bariyerləri fikirləşir. Ready bilən, red team bilən bulunu bilir, bulunu bilən ready bilir. Çünki bunlar qarşılıqlıdır, həmçinin purple-da. Yəni ona görə savadlı öyrənmək lazım sistemi, yoxsa belə ora ataka, bura ataka kimi yox. Yenə deyirəm, bu dərsimiz etik çərçivədə həyata keçirilir. Öz laboratoriyalarımızda mən heç bir zaman həmişə dediyim kimi, bütün dərslərimdə deyirəm, başqalarının sisteminə hücum etmək qəti şəkildə olmaz. Bu qanunsuzluqdur və hökmü var. Ancaq öz laboratoriyalarımızda mən Kali Linuxdan Ubuntuya hücum elədim və orada test olaraq Blue Teamdə də qarşısını alma prinsiplərini başa saldım. Çalışın like verin. Nə qədər çox olarsa bir o qədər həvəslənib sizə daha irəli mövzuları açıqlayacağım. İnşallah Allahın amanında görüşmək ümidilə. Sağ olun.